Bugün saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızı rayonu ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Bu haqda Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq birgə məlumat yayıb. Qəza nəticəsində helikopterin heyəti arasında vəfat edənlər və yaralananlar var. Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun rəhbər heyəti hadisə yerindədir. Hadisə ilə əlaqədar birgə araşdırma tədbirləri həyata keçirilir. Əlavə məlumat veriləcək. Xalq artisti Eldos Bayram Qubunuzluqda yerləşən modul tipli xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Qala TV xəbər verir ki, bu barədə AFL xalq artistinin xanımı Minarə Bayramova məlumat verib. Qeyd edək ki, diktor 10 gün öncə xəstəlik diaqnozu ilə xəstəxanaya yerləşdirilmişdi.